özü təqdim edeyim. Vəliyev Tofiq Qardaşoğlu. Nə baş verib deməli, niyə yığışmısınız bax bura bu zavoda? Bizim bura yığışmağımızın səbəbi odur ki, biz bir neçə il bundan qabaqdan zavodda işləmişik. Ta ki bu zavod dağılandı 90-cı ilə qədər. Biz burada zavod ağır zavod olub, vredni zavod olub. Sağlamlığımızı, canımızı, cavanlığımızı qoymuşuq burada. Ona görə bizə 50-lik pulu və müavinət artıq ayırıblar, zavod ayırıb. Zavod tərəfindən vaxtı ilə bizə müavinət ayırdılar ki, bu adamlar özlərin dolandırsınlar, nə bilim, başqa şeylərlə məşğul olmasınlar, ancaq zavoda gəlib getsinlər, ailəsini dolandırmaqdan ötürü. Sonra başqa bir zavod dağılandan sonra başqa bir nəfər gəldi buranı götürdü özünə. At kimi, ASC Səhəndər Cəmiyyəti açdı. Özəlləşdi. Bəli, Cavid Haşimov. Ha, ha. O gələndən sonra bizə dedi ki, keçin sosial müdafiə fonduna, sizin pulunuzu oradan verəcəklər. Ha, bizim görə zavodun vəziyyəti ağırdır, işləyə bilmir, falan eləyə bilmir. Biz də bunun sözünə inandıq. Dedi kişi söhbətdə, söz verdi. Nəsə bu keçəndən sonra bütün uşaqlar hamısı o sosial müdafiə fonduna keçəndən sonra bizim pulları qaytarmadılar. Dedilər ki, yox, siz ancaq bir yerdən pul almalısınız. Bizim də pulumuzun elə bir, yəni mən 98 manat aldım, başqaları da başqa cür zatlar, müavinətlər də. Aylıq müavinət də bunlar. Bəli, bəli, 98 manat aldım. Onun 48 manatı burada qaldı, 50 manatın görə sosial müdafiə fondu verməli idi. O fonda sosial müdafiə fonduna biz 50 manat alınıb, amma 48 manatı zavod vermədi. Tək mənkin yox, yəni burada yığışan uşaqların, ondan sonra başqa əllər var, onların pullarını vermədilər. Və bu ünvanla siz nə edirsiniz pul verilməyən? Bu ünvanla biz getdik, Nərimanov rayon məhkəməsinə şikayət elədik. Nərimanov rayon məhkəməsi qərar çıxartdı ki, bunların pulları verilməlidir. Zavod müdiriyyəti onunla qanı olmayıb, verdilər apellyasiya şikayəti. Apellyasiya şikayəti verəndən sonra təzən həm apellyasiya şikayətdə bizim xeyrimizə gör. Bizim xeyrimizə deyənə qanun şəkildə qərar çıxartdı ki, bunların pulları verilməlidir. Yəni ondan qanı olmadılar, verdilər Ali Məhkəməyə. Ali Məhkəmə ilə qanı olmayıb, 2 il keçəndən sonra təzən vermişdilər bizim işimizi icraya. İcradan gəldilər, gör, zavoda baxdılar, zat keçirdilər, görüş keçirdilər, nə qayırdılar ki, sizin pullarınız veriləcək. Verilmədi. Təzən verdilər Ali Konstitusiya Məhkəməsinə. Konstitusiya Məhkəməsi yenə bizim xeyrimizə qərar çıxartdı. Bunların pulları qaytarılmalıdır, verilməlidir. Bu vaxta qədər bizim pullarımızı da qaytarmırlar, vermirlər. Hamısını eləyən bu Cavid Haşimovdur, bilmirəm valla bunun arxası kimə bağlıdır, nəticədir, hansı nazir, hansı məmura bağlıdır, biz onu ayırt edə bilmirik. Da yer qalmayıb getmək. Prezident aparatından belə, Nazirlər Kabinetindən belə, Ədliyyə Nazirindən belə, şəxsən 2 dəfə Ədliyyə Nazirinin qəbulunda olmuşuq. Söz veriblər, icra olunacaq, amma icra olunmur. Bununla bağlı, bax belə deyək də, Prezident Administrasiyasına məktub yollamısınız? Bəli, bəli, bəli. Məktub deyək, məktub da var, amma şəxsən özümüz də olmuşuq, qəbulda olmuşuq. Orada hüquq şöbəsində Fikrət, kimdir o, Məmməd? Fikrət Məmmədovun hüquqçuları gəlib bizi qəbul edirlər. Demiş, hə? Bu Fikrət Məmmədov Ədliyyə Nazirliyi. Yox, yox, heç hətta. Prezident Administrasiyasına. Prezident Administrasiyasına. Hüquq şöbəsinin. Hüquq şöbəsinin, bəli, bəli. Murtuz Ələsgərovun oğlu. Yəni onun hüquqçularına. Fuad Ələsgərov. Fuad Ələsgərov, ay sağ olun. Fuad Ələsgərov, bəli, onun şöbəsinin işçilərlə görüşmüşük. Onlar nə dedi sizə? Onlar bizə dedilər ki, qanun şəkildə bu həll olunmalıdır, belədir falandır. Biz dedik ki, bu hamısı bunun zadı bağlı, beli bağlıdır şey, əmlak komitəsinə. Dedilər, biz əmlakla biz başara bilmirik. Bizim ora əlimiz girmir. Bilmirəm, bu əmlak nədir, nəsidir, kimdir, biz onu ayırt edə bilmirik. Ümumilikdə neçə nəfərə zərər dəyib? Ümumilikdə çox, 67 nəfər, yox, ümumiyyətlə 67 nəfər idi, ondan biz 22 nəfər bu şikayət eləmişik. 22 nəfərdən də 6 nəfər ölüb. 22 nəfərdən 6 nəfər indi nə qədər ölüb, qalanlar bunlardır. Yəni, qalanlar 18 nəfər. Bəli, qalıb 18 nəfər, yəni onlardan bir ikisinin də qıçı kəsilib, şəkər olub. Yəni onlar da gələ bilmir. Yəni beləncə bu vəziyyətdə bizim başımıza bu oyunu gətirirlər. İndi bunlar gözləyirlər ki, biz nə vaxt biz öləyik, ondan sonra varın canı qutarsın. Hazırda bu zavod fəaliyyət göstərirmi? Bəli, hal-hazırda fəaliyyət göstərir. Neçə sexlərində arendə veriblər, yaxşı da pulları var. Qəşəng özləri üçün şef edirlər, gəzirlər. Siz gələndə nə deyirlər baba? Biz gələndə deyirlər ki, gedin icrası həll edəcəksiniz işinizi. Dəmir dümür satacağıq, sizin pulunuzu verəcəyik. Bu pul 10 ildir biz bu şikayət eləmişik. Bəli, indiyənə qədər bu pulları nə vaxt verəcəklər ki? Yalan vədlər verirlər.
Ümumi məbləğ 23 nəfər arasında. Ümumi məbləğ tarixə nə qədər? 80 min. Yəni bu 23 nəfərin pulu. 22 nəfərə 85 min. Bəli, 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 ölənlərin rəhməti, bəli. Axırıncı. Nərmanov məhkəməsinə icraçılar gəlib. Müddəti keçmiş dəzgahlar var da burada. İstismar müddəti keçmiş. Sovet hökumət dövründən qalan dəzgahlar var. Onları yazıblar, siyahıya alıblar. Zavodun direktoru da razı oldu. Onların hamısının hərrəcə çağırıb çatılması. Zavodun direktoru Cavit Haşimov da razı oldu. Qərar da var Nərmanov məhkəməsinin qərarı ilə əsasən. Nərmanov icra şöbəsinin icraçısı pandemiya olduğuna görə yazılı sürətdə zavod dediyinə görə, icraçının dediyinə, Rafael müəllimin dediyinə görə yazılı sürətdə Cavit Haşimova verib ki, satın malı cəmaatın pulunu ödəyin. Amma icraçı da heç nə eləyə bilmir, Cavit Haşimov da heç nə eləyəmir. Burada bir dənə qoçu var. Özünü təqdim eləyir ki, mən Əmlak Komitəsini istəyəm, amma adını, familiyasını demir. Bizi təqqir eləyir. Bizə hədə qorxu gəlir ki, sizi gecə ilə yüzdən yığdıraram, apararam bölməyə. Orada sizi ondan sonra bilirəm nə oyuna çıxaram başınıza. Mən xahiş edirəm. Hətta belə təhdid edir. Belə təhdid edir bizi. Qorxu gəlir. Mən burdan xahiş edirəm Daxili İşlər Nazirindən, Vilayət müəllimindən. Araşdırsın görə o adam kimdir? Polisin üstünə şər atıb. Polis halbuki biz Azərbaycanlıların gecə gündüz aşağısının keşiyində durduğu halda, əmin-amanlığı qoruduğu halda Azərbaycanda bu adam polisin üstünə şər atır. O adamın adın familiyası Cavit Haşimov da bilir. Zavodun zam direktoru da bilir. Amma bizə demirlər o adam kimdir. İcraçılar da həmin adamdan qorxur. Nərman İcra Şöbəsinin müdürü də o adamdan qorxur. O adam kimdirsə biz bilə bilmirik. İndi o adam zavoddadırmı? Yox, o belə yığışanda onlar zəng eləyirlər, o adam gəlir. Hal-hazır o bizi təqdir eləyir. O bizi təqdir eləyir. Bizə deyir ki, ay Monqollar, mən nə qədər buradayım, bu pul ödənilməyəcək. Bu kimdir, hansı vəzifədədir? Bilmir. Ancaq deyir Əmlak Komitəsinin içəyəm, adın familiyasını təqdim eləmir özünü. Sonca bu nə vaxt təqdamısınız? Buradan 2015-ci ilə, 14-cü ilin axırında. 14-cü ilin axırına qədər almışıq, ondan sonra... Elə adam var ki, burada 10-cu il, 12-ci ilin. 10-cu ildən bura, 12-ci ildən bura alacağı var hələ. Bu adamlar ödəmək istəmirlər bunu. Həmin adam o kimdirsə, o qoymur. O adamdan bula çəkinirlər. Daha ki, biz gəldik bura 18-ci ildə. Məhkəmə qərarı var idi, hələ bu məhkəmədən qabaq qərar var idi. Ədliyyə Nazirinin işçilərinin, icra şöbəsi, Nərmanov icra şöbəsi. Gəldik bura, onlar gəldi həmin avadanlıqları çıxardı, müştəri də tapmışlardı, onları satışa çıxartmağa görə. Tokar müstanıqlar, zadlar var idi. Zavodun qapısını sıvarkaladı, həmin adam sıvarkaladdırdı. Qabağına buldozer qoydurdu. Deyəndə də ki, məhkəmədə ondan soruşurlar, sən niyə bilin? Deyir ki, qar yağmışdır. Azərbaycanda qar yağır, qarı təmizləyirlər. Yaşı, bir sual ortaya çıxır ki, bax bu qədərdir, illərdir, siz gəzirsiniz, haqq-ədalət tapa bilmirsiniz. Və hüquqi baxımından da belə görünür ki, siz müəyyən dairələrdə qalib gəlmişsiniz. Ancaq bu, belə deyək də, qalib gəldiyiniz qərarlar icra olunmur. Və deyirsiniz ki, bir təxmini bildirirsiniz ki, onun arxasında kimlərsə dayanır, necə dayanır. Yaxşı, bu, belə deyək də, klanlaşmış, şişmiş bu vəziyyət sizcə nədən xəbər verir? Bu hakim, bilirsən, kimdən axıb? Prezident həmişə deyir ki, mənə müraciət eləyin, rüşvət oğrunun qarşısını almaq üçün. Tamam, mənə müraciət elədiniz, niyə baxılmır bəs? Müraciət eləmişim ki, məhdumuza cavab gəlmir. Bizim başqa yolumuz yox, biz belə indi müraciət eləməyik ki, cənab prezident, biz başa düşürük, indi virus... Ama bizim məhdumumuz sizə satmır. Biz indi bir dəyə vəziyyət bilsin. O mənfur qonşularımız yəqin ki, pandemiyadan öncə də müraciət eləmişik. Bəli, ondan da qabaq biz müraciət eləmişik. İndi bir dəqiqə vəziyyət bilsin, müharibə vəziyyətidir, şəhidlərimiz var, prezidenti biz başa düşürük. Amma biz dediklərimizi, sıravi vətəndaşların dediklərini prezidentə çatdırmırlar. Prezidentə səhv məlumat verir. Onlar bizim dilimizdən tutmaq istəyirlər ki, hansısa yalan bir səhv. Dövlət haqqında deyək. Belə çəkir sizin yazdığınız məktublar gedib elə stollarda qalır. Bəli, heç kimə göstərilmir, verilmir. Biz qalmışıq 2017-ci ildən bizim əlimizdə məhkəmə qərarı. Konstitusiya məhkəmənin də qərarı bizim xeyrimizdədir. Bunu biz icra, Nərmanov icra şöbəsi icra eləmək istəyəm. Zavodun direktoruna əl verdilər. Nəyinsə xətirinə, kiminsə xətirinə bunu icra eləmək istəmir. Tamam, bir zavodun rəhbərliyi ilə bəlkə görüşməyə çalışaq. Aha, buyurun. Bu, şimdi bu gülmə. Biz prezidentə, mən Abbasov Rəfiyəli. Biz prezidentə müraciət edirik. Bilirik ki, prezident bu, bunların məqsədi odur ki, bizi dövlətə qarşı çıxartsın. Biz miting eləyək.
Prezidentin bu işten haberi yoktu. Prezident deyir cəmiyyətin rivayını yaxşılaşdırın. Bunlar götürüp olanı elinde olanı da alırlar. Hə, dövlət mənə bunu komplo verib. Sən niyə vermirsən? Yaxşı da onda bu qərara niyə icra olunmur məlum? İcra olunmur ona görə ki... Niyə də? Yəni, bax, prezident deyirsə gəl, bu məmura niyə etmir? Bura, Nazirlər Kabineti zayıfdır. Azərbaycanda zayıfdır, işləmir. İcra yəni görbələr zayıf. Mən, deyirsən ki, ay, belə şəhid aylalarına belə eləyirik, elə eləyirik. Verdim, mənim pulumu verdim. 10 ildir mənim pulumu vermişsin. Niyə? Belə yox, bunlar məqsədi... Burada rol oynayır nədir? Dəmir Dümiri sattılar, verdilər Cavit Həşimov, Rafael Safarov, Zaur Abdullayev, bunlar yeyirlər. Niyə mənim pulumu vermişsən? Dövlət, mənim bir maata dövlətə borcum olanda gözümü çıxardır. Ver də. 10 ildir mən ayaq döyürəm bu qapıları. 70 maat üçün. Dövlət verir mənə qan pulu, mənim pulumu ver də. Belə də də. Buyurun mənim. İbrahim Onurxan. 2010-cu ildən bəri dövlət mənə verdiyi müavinəti ala bilmirəm. Ona görə ala bilmirəm ki, zavodun müdürəti bizi ələ saldı. Yarısı dedi, keçiriz sosialar yarısı da biz verəlik. Biz keçirdik inandı. Zavodun müdürətinin vəziyyətini nəzərə aldıq ki, yarısı biz zavod verəcək, yarısı da sosial verəcək. Bunları elədik. Bir il heç keçməmiş, Bakı dedi sizə pul verin. İki yerdən qanun çərçivəsində pul verə bilmərik. Bir yerdən ola bilmərik. Biz verdik məhkəməyə, qanunlu şəkildə. Məhkəmədə qalib gəldik Nəriman Uğrəndə 2016-cı ildə. Ondan sonra zavod verdik apellyasiya məhkəməyə. Apellyasiya məhkəməsində yenə də biz utduq. Zavod sonra verdi Ali Məhkəməyə. Ali Məhkəmədə də utduq. Konstitusiya Məhkəməsində də utduq. Bunları udandan sonra yenə də həmin şeydir. Zavod bizim pulumuzu vermir. Biz kimə müraciət edib? Konstitusiya Məhkəməsindən o üzə qanun yoxdur. Hamısı, hamısı qanunlu şəkildə bizim xeyrimizdədir, amma pulu ala bilmirik. İcra edənlər yox. Bu pulu niyə ala bilmirik? Qanun şəkildə bizə verdiyi pulu biz ala bilmirik. Nəyə görə? Zavodun yoxdur, dövlət versin. Əgər zavod işləmirsə, dövlət versin. Zavod işləyir. Zavod hal-hazırda zavod işləyir. Zavodun da, nə Lişni misal üçün, Ziberkastada misal üçün, dövlət şotunda şotu yoxdur. Nə Lişni, nə satın, əllə satın, əl bağlı. Onun pulu misal üçün şotda yoxdur. Dəfələrlə icdaçı şotu misal üçün bağlayıb, amma yenə də zavod misal üçün şotda pulu yoxdur. Şotda pulu yoxdur. Nə Lişni eləyir. Tamam. Ona görə biz qalmışıq belə. Və siz də pulunuzu istəyirsiniz. Biz prezidentə müraciət edirik, bizim səsimizə səs versin. Xahiş edirik ki, bizim misal üçün verdiyimiz, bizə verdiyi müavinəti biz ala bilək. Sağ olun. Tamasta kim var? Kim rəhbərliyi ilə kim göstərir? Bizdən gələn bəlkə bir adam gəldi. Suallarınıza cavab verəsi oldu ki, bu 2012-dən bu vətəndaşların niyə borcu ödənilmir? Vətəndaşların borcu ona görə ödənilmir ki, hal-hazırda məhkəmə qətnaməsi var. Məhkəmə qətnaməsi əsasında pandemiya dövründə bir 10.000, 5.000 olaraq pul köçürülüb. Zavod bu dəqiqə müəssisənin zəqazı olmadığına görə, yəni sifarişləri olmadığına görə müdürək sifarişlərin tapılması üçün məşğuldur, gedib bu işlərlə məşğuldur. İmkan daxilində ödəmələr həll olunacaq, veriləcək. Özləri də bunu yaxşı bilirlər. Yəni, indi hamısına vəziyyəti bilirlər, pandemiyadır. Zavod müəssisə işləmir. İşləmədiyi dövrdə də pulun ödənməsi hal-hazırda
müəyyən miqdarda dayandırılır. Müəllim deyir ki, sizə 5000 10000 pul ödənilir, doluqdur. Müəllim, biz şəxsən bir daha da müəllimin xətrini çox istəyirik, biz ona inanmırıq. Nəyə görə pandemiya dövrü 5 ay bundan başlayıb. 5 ay bundan qabaq başlayıb. Və indiyənə qədər 5 ildə 6 ildir bunlar hardadılar? Bu söz verirlər, gedirlər. Söz verirlər, gedirlər. Yox, ödənilibsə 5000 10000. Ödənilmir. Cəza icraya götürülür. Yox, ödənilmir. Kimdir harda? Bizə 1 manat verir. Siz o sənədləri təqdim edə bilərsiniz. Ödənilməsi ilə bağlı sənədləri təqdim edə bilərsiniz. Sənədləri təqdim edə bilərik, mühasibatlıqdadır. Əgər ehtiyac varsa, müdirlə də telefon əlaqəsi saxlayıb danışa bilərsiniz. Yəni bəs icra bunların pulunu niyə vermir görən? İcradan onlar özləri gedib bunu tələb edib götürməlidirlər. Yəni icra, o biz pulu bunların şəxsən özlərinə ödəmirik. Məhkəmə qətnaməsi var, məhkəmə qətnaməsi əsasında da ödənilir icra şöbəsinə. İcra şöbəsi də bunların pulun buraxılmasını, yəni ödənməsini təmin etməlidir. Yəni keçsinlər, yoxlasınlar. Həmin mənim dediyim summa icra şöbəsinin şotunda var. Təxmin nə qədər vəsait ödənilir? 15 minə yaxın pul ödənilir. 10 minə. 2 nəfərə 10 minə. Ağmısınız onu? Hadi yox, ha, dediyinizi yaxın qoyan yoxdur. Yox, da icra şöbəsi nə deyir? Hadi yox. Necə yoxdur? Bu deyir, bu adam deyir. Yoxdur, da mən deyirəm, mən yox. Sizə sənədləri təqdim edin. Yoxdur. Biz qarşı tərəf olaraq. Bəs bu adam deyir 15 dəqiqə. Üzr istəyirəm. Bir dəqiqə. Onlar özləri üçün ödəyiblər. Biz üçün yox. Deyəndə. Rüşvət veriblər onlar. Onlar özləri üçün. Öz cibləri üçün edib. Bizə yoxdur elə şey. İcra şöbəsinin fotu var. Yəni bunların təbii ki, hesabı var. Bəli. Siz yəqin ki, jurnalistsiz bunları ödə bilərsiniz. Əgər 30 durulubsa, ödənilibsə, o adın dəyişib bunu nəsə bir başqa adla adlandırmağın nə mənası var? Gedin icra şöbəsinin bizim kuratorumuz var. Yaxınlaşın, soruşun orada. Yox, müəllim, bir dəqiqə. Üzr istəyirəm. Bir dəqiqə üzr istəyirəm. Bir dəqiqə müəllim. Axırıncı məhkəmədə danışıq oldu, qərar çıxarıldı ki, Cavid müəllimin 2 milyon manatdan yuxarı metalı var burada, şəxsi metalı var. Satılacaq, 5 gün içində onların pulu veriləcək. Bu axırıncı məhkəmədə Cavid Haşimovun bizə verdi söhbət, aynen. Dedi sözdür. Yaxşı, yanvar ayından bura bu qədər keçir. Bizim pulları niyə vermir? Hanı 2 milyon manatdır? Deməli, bizim məhkəmə qərarından o mallar satılır, başqa işlərə xərclənir. Bir də çıxır da, başqa deyim ki, 15 min pul köp. Biz deymişik ki, bütün bizim pullar icraya köçməyənə qədər biz 1 manat almayacaq. Biz oradan 10 manat pul alsaq, o pul köçməyəcək. Fakt olanı deyə də biz. Bizim pulumuz ora köçməyənə qədər biz pulun hamısını köçməyənə qədər almayacaq. Bizə axırıncı məhkəmədə deyildi ki, 2 milyon manatlıq burada malları var. Satılıb sizlərin pulu veriləcək. Amma biz ondan bura cəmi cəmi. Bunların dediyinə görə 15 min. 10 min, 15 min pul köçüb. Bəs salam. Fakt olan budur. Yox, icrası da. İcrası. Nərman icrası. Həyəsə 15 mininizi niyə vermişsiniz? 15 min pul götürmək istəmirəm. Cəm istəyirik. Kimə çatır? Ha, siz götürmək istəyirik. Bizə o qırıq-qırıq pul versə başa vermir. O başarılatmaq. Nərmanov icra şöbəsi, Rafael icrası. Aydındır, məlumdur ki, keçib sadəcə bunlar özləri götürür. Ha, Rafael müəllim var icrası. Nərmanov icra şöbəsində bir dəqiqə gözlə. Həmin o deyir ki, pandemiyadır. Zavodun direktoru deyir ki, pandemiya. Biz başa düşürük, pandemiyadır, insanlar yığışa bilməz bir yer. Həmin, o bunlara o dediyinə görə, icraçının dediyinə görə yazılı bunlara ixtiyar verib ki, biz gəlmədən, görüşmədən, eləmədən, o mallar satılıb... Kanal 13 azad söz. O mallar satılıb, bizim pullar ödənilsin. Niyə ödəmirlər? Niyə satıb ödəmirlər? Bəli, bəli. Həmin buradakı o var, əmlak komitəsinin işçisi var. Özün təqdim edən adam. O adam qoymur ödəmir. Alo, müəllim. O adam deyir ki, mən burada nə qədər varam, o pul ödənilməyəcək. Aydın məsələ. Hədiyə, bu 2 ay, dedi 2 ay ərzində. Deyir ki, sizin pulunuz. 2 ay ərzində sizin pulunuz ödənilməyəcək. 2 ay da keçdi, bir köpük ödənilməyəcək. Anladım. Aydın məsələ. Asker kimdir o əmlakda? Asker adında bir nümayəndə idi, qəbul elədi bizi. Dedi 2 ay ərzində sizin pulunuz ödənilməyəcək. 2 ay da keçdi, heç nə. A 6 ildir məhkəmə olub. 6 ildə müsəlsin, heç nə müsəlsin bir şey. Vidadi müəllim də orada idi. Həmən o söz deyiləndə Vidadi müəllim də orada idi.